İnfitar surəsi Məkkədən nazil olmuşdur, 19 ayədir. Başlayır və məhdəb Allahın adı ilə. Göy yarıldığı zaman, ulduzlar dağılıb səpənləndiyi zaman, dənizlər yarıldığı və sular bir-birinə qarışdığı, yaxud qaynayıb dolduğu zaman, qəbrlər alt üst olduğu və ölələr külə altıldığı zaman, hər bir kəs öncədən göndərdiyi və ya təxirə saldığı şeyi biləcəkdir. Dünyada etdiyi hər bir xeyr və şərri və özündən sonra qoyub getdiyi hər bir xeyr və şər adəti bitə biləcəkdir. Ey insan, sənə kərim olan Rəbbinə qarşı məğrur edən nədir ki, onun tanrılılığına qarşı küfr, kərəminə qarşı isə nankörlük etdin. O Allah ki, sənə yaratdı və bədəninin üzvlərini hər bir üzvə lazım hikmə, lazımi hikmətinə uyğun olan öz münasib yerində düzəltdi və nizamladı və lazımi işi ifa etmək üçün ə üzvlər arasında uyğunluq və ahəngdarlıq yaratadəklə qaydaya saldı və səhmanladı. İstədiyin şəkildə üzvlərin xüsusiyyətləri və bütünlüyün baxımından sənə quruluş verdi. Belə deyildir, siz təkcə Allahın kərəminə qarşı məğrurluq etməklə qalmırsınız. Əslində siz cəza gününü təqzip edərsiniz və əlbəttə sizin üstünüzdə gözdəkçilər vardır. Şərəfli, möhtəram yazanlar, mələklər vardır. Onlar sizin nə etdiklərinizi zahiri və batini, ixlas və riya onun kamal və nöksan dərəcələrini bilirlər. Şübhəsiz yaxşı əməl sahibləri axirətdə bolca nə'mət içində olarlar və şübhəsiz pis əməl sahibləri isə odlu cəhənnəm içində olarlar. Cəza günə oraya daxil olarlar. Onun hərarətini dadar və yanarlar. Onlar əsla oradan çıxan deyillər. Dünyada səbəbin məhdud əhatəsində olduqları kimi axirətdə də nəticənin əbədiliksə əhatəsində olarlar. Və sən nə bilirsən ki, cəza günü nədir? Yenə də sən nə desək ki, cəza gününün adıdır. Elə bir gündür ki, o gün heç kəs başqası üçün bir iş görməyə qadir olmayacaqdı. O gün əmr yalnız Allah'a məxsusdur.